Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Hər bir kimyaçı məntiqi düşüncə sayəsində düzgün hesablama aparmalıdır. Bu fikirləri məhz kimya elminin banisi Dmitri İvanoviç Mendeleyev irəli sürmüşdür. Hər bir dəqiq elm ölçmə prosesinin başlanğıcı ilə başlayır. Məhz dəqiq elm olan kimya elmini riyaziyyat kimi ölçüsüz təsəvvür etmək qeyri-mümkündür. Görəsən, məhlulların qatılığı haqqında bilgilər bizə nə verir? Bizim gündəlik həyatımızda nəyə lazımdır? Real həyatda biz məhlulların qatılığından və ya kütlə payından harada istifadə edirik? Bu sualları cavablandırmaq məqsədi ilə biz məhlulların qatılığının ifadə üsulları mövzusunu bilməliyik. Məhlulun qatılığı iki cür ifadə edilir. 1. Həll olmuş maddənin kütlə payı 2. Həll olmuş maddənin maliyar qatılığı Məhlulun müəyyən həcmində və ya kütləsində həll olmuş maddənin kütləsi və ya miqdarı onun qatılığı adlanır. Həll olmuş maddənin kütlə payı Həll olmuş maddənin kütləsinin məhlulun kütləsinə olan nisbətinə həll olmuş maddənin kütlə payı deyilir. Kütlə payı omega hərfi ilə işarə edilir. Həll olan maddənin kütləsini M maddə, məhlulun kütləsini isə M məhlul ilə işarə etsək, onda kütlə payını belə bir düsturla hesablamaq olar. Həll olan maddənin kütlə payı 0 ilə 1 arasında qiymət alır. Burada alınan ədədi əgər biz 100-ə vursaq, onda həll olmuş maddənin kütlə payı faizlə ifadə olunar. Ekranda göstərilən düsturda ρm məhlulun sıxlığı, vm məhlulun həcmi. Məhlulun həcmi həmişə mililitr ilə olmalıdır. Məhlulun sıxlığı qatılıq artdıqca artır. Düsturlardan istifadə etməklə həll olmuş maddənin kütlə payına aid məsələni həll edək. 20 qram duzu 180 qram suda tam həll etdikdə alınan məhlulda duzun kütlə payını hesablayaq. Məhlulun 100 qramında həll olan maddənin qramlarla miqdarına məhlulun faizlə qatılığı deyilir. Məsələn, 20%-li məhlul o deməkdir ki, məhlulun 100 qramında 20 qram həll olan maddə, yəni 100/20 bərabərdir 80 qram həll edici var. Suyun sıxlığı ρ bərabərdir 1 qram bölünsü millilitr olduğundan suyun kütləsi suyun həcminə bərabər olunur. Yəni m su bərabərdir v su. Məhlulun faizlə qatılığı isə 0 ilə 100% arasında qiymət alır. Bu düsturlardan istifadə etməklə sıxlığı 1.2 qram bölünsü millilitr olan 500 millilitr 20%-li duz məhlulundakı duzun kütləsinə aid məsələnin həllinə nəzər salaq. Məlumdur ki, hər hansı maddə məhluluna su əlavə etdikdə məhlulun qatılığı azalır. Alınan məhlulun qatılığı ekranda göstərilən düsturla hesablanır. Hər hansı məhluldan su buxarlandırdıqda isə alınan məhlulun qatılığı artır və son məhlulun qatılığı ekranda göstərilən düsturla hesablanır. İndi isə gəlin, doymuş məhlulda həll olma əmsalına görə məhlulun faizlə qatılığını hesablayaq. Məhlulun faizlə qatılığına əsasən həll olma əmsalı belə bir düsturla hesablanır. Bu məqsədlə doymuş məhlulda həll olma əmsalına əsasən məhlulun faizlə qatılığına aid hesablama məsələsini nəzərdən keçirək. 20 dərəcə selsidə həll olma əmsalı 250 qram bölünsü litr olan duzun doymuş məhlulunun kütləsini faizlə hesablayaq. Məhlulun maliyar qatılığı İndi isə gəlin, məhlulun qatılığını onun maliyar qatılığı ilə ifadə edək. Artıq biz kimyəvi reaksiyalarda maddələrin kütlələri arasında deyil,
hissəcikləri arasında qarşılıqlı təsir baş verdiyini bilirik. Həm də praktikada daha çox məhlulların kütləsini yox, həcmini ölçürlər. Eyni həcmə malik olan məhlullarda nə qədər maddə həll olunduğunu bilməklə, onların qatılığının müqayisə edilməsi daha asanlıqla olur. Buna görə də məhlulun müəyyən həcmində həll olmuş maddənin mol miqdarı ilə qatılığın ifadə edilməsi daha əlverişlidir. Həll olmuş maddənin maddə miqdarının məhlulun həcminə olan nisbətinə maliyar qatılıq deyilir. Düsturda ifadə olunan mü maddə həll olmuş maddənin mol miqdarı V məhlulun həcmi Böyük M moliyar kütlə C moliyar qatılıqdır. Moliyar qatılıq məhlulun 1 litrində və ya 1000 ml-də neçə mol maddə həll olduğunu göstərir. Moliyar qatılıq çox vaxt mol bölünsün litr vahidə əvəzinə böyük M hərfi ilə işarə edilir. Əgər məhlulun qatılığı 1 mol bölünsün litrdirsə və ya 1 moliyardırsa, onda sadəcə moliyar məhlul 0,1 mol bölünsün litrdirsə, yəni 0,1 moliyardırsa, ona desimoliyar məhlul deyilir. Moliyar qatılıq düsturundan istifadə etməklə moliyar qatılığa aid məsələnin həllinə diqqət yetirək. Sıxlığı 1,3 qram bölünsün millilitr olan 3 moliyar 130 qram məhlulda 13,8 qram həll olan maddə varsa, həll olan maddənin moliyar kütləsini qram bölünsün mol ilə hesablayaq. Əgər məhlula su əlavə edilərsə, alınan məhlulun moliyar qatılığı belə hesablanır. Burada məhlulun həcmini litrə çevirməyə ehtiyac yoxdur. Məhluldan su buxarlandırdıqda alınan məhlulun moliyar qatılığı ekranda göstərilən düsturla hesablanır. Hər hansı bir maddədən müəyyən qatılıqda məhlul hazırlamaq üçün əldə etdiyimiz biliklərin gündəlik həyatımızda öyrənilməsi daha vacib və məqsədə uyğun hesab olunur. Belə ki, məhlullar tibbdə və məişətdə böyük rol oynayır. Tibbdə yaraların dezinfeksiya edilməsində Marganzovka adı ilə tanınan kalium permanganatın 5%-li suda məhlulundan istifadə edilir. Bundan başqa 5%-li kalsium xlorid məhlulundan qanın laxtalanmasında istifadə edilir. Məişətdə isə meyvələrdən mürəbbələrin bişirilməsi üçün 30%-li şəkərli siroplar hazırlanır. Xiyar və digər tərəvəzlərin duza qoyulmasında isə 4 qram xörək duzunun 50 qram suda məhlulundan istifadə edilir. Bununla da biz sizinlə məhlulun qatılığının ifadə üsulları mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.